Bugün Qubada Yaşıl Teatrda gənclər və yeniyetmələrdə vətənpərvərlik ruhunun yüksəldilməsi məqsədi ilə böyük konsert proqramı təşkil olunub. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin təşəbbüsü və Quba rayon icra hakimiyyətinin təşkilatçılığı ilə reallaşan tədbirdə icra hakimiyyəti aparatının və rayonun rəsmi dövlət qurumlarının rəhbərləri ilə yanaşı Azərbaycan ordusunun əskərləri, rayon məktəblərinin hərbi rəhbərləri və eləcə də yeniyetmə və gənclər iştirak edib. Tədbir dövlət himnini səsləndirməklə açıq elan olunub. Daha sonra torpaqlarımızın bütövlüyü və toxunulmazlığı uğrunda şəhid olan yurd oğullarının xatirəsi bir dəqiqəli sükutla yad olunub. Şəhidlərin xatirəsi anıldıqdan sonra səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin təsis etdiyi mükafatlar və diplomların təqdim etmə mərasimi olub. İlk olaraq bu mükafat Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevə, şəhid anasına, vətənpərvərlik mövzusunda yazı müsabiqəsinin qaliblərinə, məktəblərin Şahin hərbi oyunlarının bu ilki qalibinin komanda kapitanına və eləcə də onların hərbi rəhbərinə təqdim olunub. Tədbir konsert proqramı ilə davam edib. Konsertdə Quba rayon Mədəniyyət Mərkəzinin musiqiçiləri vətənpərvərlik mövzularında mahnılar səsləndiriblər. Yerli musiqiçilərin ifalarından sonra səhnəyə hərbi vətənpərvərlik marşları və mahnılarının ifaçısı Şəmistan Əlzamanlı dəvət olunub. Onun ifa etdiyi musiqilər gənclərdə böyük ruh yüksəliyi və coşqu oyadıb və gənclər Şəmistan Əlzamanlının ifa etdiyi mahnıları onunla birgə ifa ediblər. Siz özünüz de şahit oldunuz ki, bizim gençlerimiz necə mənimlə beraber bu mahnı ürəkdən ifa edirlər. Torpaqlarımız hələ işğal altındadır. Biz o torpaqlarımızı qaytarmalıyıq, bu bizim borcumuzdur. Və ona görə də vətənpərvərlik ruhunu həmişə yüksək səviyyədə saxlamalıyıq. Belə tədbirlərə böyük ehtiyac var.